Qanunda nəzərdə tutulsa da heç bir bələdiyyənin məktəbi yoxdur. Bələdiyyələr 24 ildir fəaliyyət göstərsə də bu istiqamətdə iş görülməyib. Narahatlıq yaradan digər bir məqam xəstəxanaların helikopter meydançalarının olmamasıdır. Milli Məclisin plenar iclasında parlamentarilər bir sıra qanun layihələrinə edilən dəyişikliklərin müzakirəsi zamanı eyni zamanda ipoteka kreditlərinin verilmə şərtlərinin yumşaldılmasını da təklif edib. Kişilərin tələb olunan şərtlər daxilində 5 il erkən pensiya hüququ tanınacaq. Əmək pensiyaları haqqında qanun layihəsinə əsasən kişilər həyat yoldaşı vəfat edərsə və uşağı onun himayəsində olduğu, eləcə də növbəti ailə qurduğu halda 5 il tez pensiyaya çıxa biləcək. Valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş uşağı övladlığa götürüb 8 yaşına dək tərbiyə edən qadınların, eləcə də 50 uşağı olan şəxslərin erkən pensiya hüququ da yaranacaq. Qanun layihəsi pensiya yaşının azaldılması məsələsində gündəmə gətirdi. Dünyanın heç bir ölkəsində pensiya yaşının azaldılması bu günləri qanun vericilik çərçivəsində baxılmır. Əslində artırılması məsələsi gedir. Çünki uzun ömür artır. Və bu günləri bizdə Azərbaycanda 1 milyon 100 min pensiyaçı var. Və 30-cu ildə təxminən 6 ildən sonra bunların sayı 1 milyon 300 minə çatacaq. 40-cı ildə olan proqnoz isə 1 milyon 600 mini keçəcəkdir. Biz muzlu qaydada işləyən insanlarımızın sayını artırmağa çalışmalıyıq. Təhsil haqqında qanuna təklif edilən dəyişikliyə əsasən, sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslərin təhsil haqqı dövlət vəsaiti hesabına ödəniləcək. Valideynlərini itirmiş və valideyn himayəsində məhrum olmuş uşaqlar, təhsil alan şəhid ailəsinin üzvləri, dövlət, bələdiyyə və özəl ali, orta ixtisas və peşə təhsil müəssisələrində təhsil alan, Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etdiyinə görə müharibə veteranı adı almış şəxslər. Bələdiyyə torpaqlarının böyük hissəsi zəbt edilib. Məhkəmələr o torpaqların boşaldılması və bələdiyyələrin istifadəsinə verilməsi ilə bağlı qərar verməlidir. Bələdiyyələrin statusu haqqında qanun layihəsinin müzakirəsi zamanı bələdiyyələrin sayının azaldılması da təklif edildi. Millət vəkili Siyavuş Novruzov eyni zamanda ipoteka kreditlərinin verilməsi şərtlərinin bəzi şəxslər üçün yaratdığı çətinliklərə diqqət çəkdi. Bənna, zərgər, pinəçi, dülgər, bərbər, qaynaqçı, çilingər və s. heç bir ipoteka aladı. Cəmi 3 nəfər jurnalist cəmi ipoteka krediti alıb indiyə qədər ipoteka krediti verilib. Bizdə nə qədər saatlar var, saat rəhbəri var, qeydiyyatdan keçib. Jurnalistlərimiz var, kifayət qədər əmək haqqısı da yüksəkdir. Yeni təcili tibbi yardım vertolyotlarının alınması vacibdir. Belə bir təkliflə millət vəkili Qudrət Həsənquliyev çıxış etdi. O xəstəxanalarda vertolyot meydançalarının olmamasına da diqqət çəkdi. Xəstəxanaların heç birində vertolyotların, sanitar vertolyotların enməsi üçün xüsusi meydançalar yaradılmayıb. Vətən müharibəsində biz gördük ki, yaralıları daşıyırdılar Badamdartdakı o vertolyot meydançasına. Oradan da yenə İkinci dəfə təcili tibbi yardım maşınları ilə xəstəxanalara. Bakıda həddindən artıq sıxlıqdır. Qanun layihələri müzakirə olunduqdan sonra dəyişikliklər səsə qoyularaq qəbul edildi. Əhməd Məmmədov, Samir Gülməmmədov, ATV Xəbər.